25 Noyabr qadın zorakılıqlarına qarşı mübarizə günüdür. BMT-nin baş salamleyəsi 1999-cu ildə 25 Noyabrı qadın zorakılıqlarına qarşı mübarizə günü elan edib. Bu günün məhz 25 Noyabrda olması təsadüf deyil. 1961-ci ildə Dominikant Respublikasının prezidenti Rafael Trujillo-nun əmri ilə siyasi fəaliyyətdə olan üst tibbacısı vəxicəsi ilə qətlə yetirilib. BMT-nin baş katibi Pan Kimun bununla bağlı müraciətində bildirib. Qadınlara qarşı zorakılıqdan təkcə qadınlar deyil, ümumilikdə ailələr, körpələr və bütün cəmiyyət əziyyət çəkir. Bu gün dünyanın hər yerində qadın zorakılığı var. Hələ yüzlərlə qadın zorakılıqdan əziyyət çəkir, qətlə yetirilir. Qadınlara qarşı zorakılıq türüdən hər bir kəs bilməlidir ki, hər bir qadın ya anadır, ya bacı Avropa Şurasının qadınlara qarşı şiddətin və məəişət sorakalanmasının qarşısının alınması və onlarla mübarizə haqqında konvensiyası 11 may 2011-ci ildə İstanbulda imzalanan insan hüquqları müqaviləsi. Konvensiya şiddətin qarşısının alınması, qurbanların qorunması və cinayətkarların cəzalandırılmasını hədəfləyir. Konvensiya 2019-cu ilin mart ayından etibarən 45 ölkə və Avropa Birliyi tərəfindən imzalanmışdır. 12 mart 2012-ci ildə Türkiyə konvensiyasını təsdiqləyən ilk ölkə olmuşdur. Sonra 2013-2019-cu illərdə 33 ölkə müqaviləni təsdiqləmişdir. Konvensiya 1 avqust 2014-cü ildən qüvvəyə minmişdir. Qadın zorakalanmasına qarşı mübarizənin simvolu ağ lentdir. Birləşmiş Millətlər Təşkilatları cəmiyyətin bu problemə diqqətini cəlb etmək üçün noyabrın 25-də hökumətlərə, beynəlxalq təşkilatlara və Qadın hüquqları təşkilatlarına tədbirlər keçirmək. Bu tədbirlərdə məqsəd qadın hüquqlarının təbliğidir. Hər bir qadın öz hüquqlarını bilməli, eyni zamanda ətrafdakı qadınlara da başa salmalıdır. Qadınlar bilməlidir ki, heç kimin onlar üzərində soraklıq etməyə hüququ yoxdur.